Salam, sabahınız xeyir olsun Nərmin, Ravan, sizi və Azərbaycan televiziyasını hazırda izləyən hər kəsin sabahı xeyir olsun. 33 il bundan əvvəl təəssüf ki, Bakının sabahı xeyirə açılmadı. Qanlı hadisənin şahidi olaraq səhəri açdı paytaxt sakinləri və bu hadisədən nə az nə çox düz 33 il keçir. Sovet qoşunları mülki əhaliyə qarşı törədilən bu cinayət hadisəsini təbii ki, əsas məqsəd var idi ki, insanları informasiyasız buraxmaq. O dövrdə, o günlərdə təbii ki, qəzet dərc etmək mümkün deyildi və əsas informasiya vasitəsi insanları məlumatlandırmaq üçün yeganə dövlət telekanalı var idi ki, Azərbaycan televiziyası və 19 yanvar təxminən saat 19:26 radələrində enerji blokunda hazırda bizim qarşısında dayandığımız bu enerji bloku partladıldı və bunun nəticəsi olaraq da anidən və efir dayandı. Təbii ki, əsas məqsəd də insanları informasiyasız qoymaq idi və buna da nail oldular. Biz bugün həmin hadisənin şahidlərindən biri olan Azərbaycan Dövlət Televiziyasının əməkdaşı olan Eldar Məlim Məmmədovdan o günlə bağlı xatirələrini öyrənəcəyik. Eldar Məlim, salam, sabahınız xeyir olsun. Eldar Məlim, həmin hadisəni necə xatırlayırsınız? Azərbaycan Televiziyasının əməkdaşı idiniz, 19-u günü iş başındaydınız yəqin. Bax, necə oldu, hadisələr necə cərəyan etdi? Ayın 19-u bizi saat 4-də, belə təxminən 4-5 arasında xəbər gəldi ki, işdə işi olmayanlar, yəni o qədər də məşğul olmayanlar geçsinlər, studiyanı boşaltsınlar azı. Əlbəttə ki, bunu eşidib məlum şeydir ki, burada nəsə bir xoşa gəlməz bir hadisə olacaq ki, bizi buradan çıxardılar da, elə belə deməzlər ki. Çox az adam qaldı burada, yəni o texniki işçilər əsasən, o bir də ki, hədə az. Getdi və çox niyaran getdi, bilirdi ki, bu nəsə yaxşı bir şey deyil. Elə evə çatmağımla bir 10 dəqiqə keçmədi, mənə zəng vurdular ki, və studiyanın energiya blokunun, enerji blokunun var buranın içərisini partlatdılar. Və necə bunlara ünvan vermişlərsə, bu işğalçılara, elə içəri girən kimi tam birbaşa gəlib girmişlər bana bura. Əli, niyə girmişlər? Çünki məlum şeydir ki, enerji blokunun partlaması, sıradan çıxmağı, o studiyanın ürəyidir, o diyanmağıdır. Yəni, hər şey diyandı, sustu, ekranlar qaraldı və çox həyəcanlı günlər idi. Cinayətkərlər bizə cinayətkər kimi baxırdılar. Birisi adamı çox pis təsir edirdi. Və burada, və bu ayın 21-də nəhayət ki, biz o ambardan aşağıda bura, o burada pilləkanlarla baxanda, orada aşağıda ambardı. O vaxtda hamı bir-birinə kömək edirdi. İstəyirdi ki, nəsə göstərək, çəkə göstərək. Getdik kameranı götürdük, kağızsız, heç bir sərəncamsız kameranı bizə verdilər. Yəni, məişət kamerası idi. Belə profesional kamerada öyle idi. O vaxt heç bunlar yox idi. Götürdük, getdik şəhərə, çəkməyə, o xəstəxanalara, uçulmuş yerlərə. Elə hava da belə idi, qəribədir. Belə tutqun hava idi, amma indi adamın ürəyində rahatlığı var. Onda o tutqun hava bir az da adama nəsə həyəcan verirdi. Adam elə gəldi ki, heç bu qutarmayacaq. Bu getdi, buranı aldılar. Bunlar bu saçı uzun, üzlərində çapıq. O həqiqi əskərliyə çağılan, hərbə çağılan uşaqlar da öyə idi. Bax, bütün günü bizi saxladılar burada belə. Birinci gün. İkinci gün, axırı ki, biz kamera götürdük, qaçdıq. Getdik, şəhərdə çəkdik, bir şey elədik. İndi əlimizdən gələn elədik də. Təşəkkürlər, Eldar Məlim. Bəli, bir daha qeyd edeyim ki, Eldar Məlim həmin hadisələri qeydə alan Azərbaycan televiziyasının operatorlarından biriydi. Bəli, hörmətli tamaşaçılar, bilirsiniz ki, Azərbaycan xalqı öz şəhidlərini, qəhrəmanlarını heç vaxt unutmur. Ənənəvi olaraq hadisənin baş verdiyi gün, bilirsiniz ki, elə Eldar Məlim də qeyd etdi, hava tutqunu idi və illərdir ki, məhz 20 yanvar günü hava qarlı olur, yağışlı olur, soyuq olur, tutqun olur, amma buna baxmayaraq heç nə xalqın öz şəhidini ziyarət etməsinə mane olmur. Elə bugün də ənənəvi olaraq səhər saatlarından başlayaraq, bu saatlarından başlayaraq xalq öz şəhidlərini ziyarət etmək üçün Şəhidlər Xiyabanına üst tutacaq. Hələlik bizim çatdıracaqlarımız bu qədər, söz sizdədir.